Salam hər vaxtınız xeyir. Bugünkü videomda temkart.az saytı ilə bağlı məlumat verəcəm. Bunun üçün saytı daxil oluruq. Təbii ki, bütün linkləri videonun aşağısında dərc edəcəm. Saytı daxil olduqdan sonra belə bir pəncərə ilə qarşılaşırıq. Bu hissədə kartlar ilə tanış olmaq üçün bütün kartların məlumatları qeyd olunub. Bu yaşıl düymədən istənilən kartı sifariş edə bilərsiniz. Hamısı bölməsindən həm taksit kartları, həm debit kartları ilə tanış ola bilərsiniz. Ya da istəsəniz bu hissələrdən sizə lazım olan kart növünü seçə bilərsiniz. Kartlar aşağı hissədə əks olunmuşdur. Hər kartın da qarşısında məlumatları qeyd olunmuşdur. Cashback faiz dərəcələri, qiyməti, müddəti və kartda olan vəsaitə qalır faizi. Daha hər kartın qarşısında daha ətraflı daxil olmaqla məlumatları əldə edə bilərsiniz ətraflı məlumat bölməsindən. Kampaniyalar hissəsindən cari kampaniyalarla tanış ola bilərsiniz və kampaniyaların müddətləri aşağısında qeyd olunub bu hissədən. Partnyorlar bölməsindən partnyor mağazalarla tanış ola bilərsiniz. Hansı mağaza neçə müddətdə taksitləri bölə bilir? Məsələn, bu da 2-3 ay, bu mağazada isə Adresel Exclusive Şirvan. Bu hissədə isə 24 ay kimi taksitlərə bölmək olur alış-verişlərinizi. Aşağıdakılar da həmçinin. Əlaqə bölməsindən isə bankla əlaqə saxlaya bilərsiniz. Şəxsi kabinetə daxil oluruq bu hissədən. Açılan pəncərədə şəxsiyyət vəsiqəsinin fin kodu bölməsinə şəxsiyyət vəsiqəsinin fin kodunu daxil edirsiniz. Fin kodun nə olduğunu bilməyənlər üçün sağ küncdə i butonunda videonu yerləşdirmişəm. Daxil olub izləyə bilərlər. İkinci xanaya mobil nömrəni daxil edirsiniz. Fin kodunuza bağlı mobil nömrə. Fin koda bağlı nömrə o deməkdir ki, banka təqdim etdiyiniz əsas nömrə. Əgər nömrənizi dəyişmisinizsə, yeni işlətdiyiniz nömrənin köhnə nömrə ilə əvəz olunmasını da sağ küncdə i butonunda yerləşdirəcəm. Oradan izləyə bilərsiniz. Və sonunda kartın son dosyaqəmini bu hissəyə daxil edib, daxil ol butonuna klik edirsiniz. Mən öz hesabıma daxil olum, daha sonra davam edəcəm. Məlumatlar daxil elədim, hal-hazırda mənə SMS gəlir. Həmən SMS-dəki kodu, təsdiq kodunu bu xanaya daxil edirik. Daxil edeyim, öz şəxsi kabinetimə keçid edim, davam edəcəm. Hal-hazırda mən öz şəxsi kabinetindəyəm. Birbaşa saytı daxil olan kimi burada kredit ödənişi var. İstəsəniz kredit ödənişinizi bu hissədən edə bilərsiniz. Aşağıdakı məlumatlar tamamilə sizə məxsusdur. Bu hissədə kreditin məbləği qeyd olunmuşdur. Bu hissədə hal-hazırda ödəməli olduğunuz məbləğ qeyd olunmuşdur. Sağ hissədə isə ümumi borcunuz qeyd olunmuşdur. Daha sonra aşağıdakı məlumatlarla tanış oluruq. Burada ümumi məlumatlar əks olunmuşdur. Gecikməniz varsa günlərin sayı burada əks olunur. Borcunuz varsa gecikdirilmiş borc burada əks olunur. Ümumiyyətlə bunlar bir-bir sadalanır ama hər şey qarşısında qeyd olunmuşdur. Yəni sizə aid olan hər bir şey. Limitin başlama tarixi, bitmə tarixi, bugünə ödənilməli borc, növbəti ödəniş tarixi və s. kimi məlumatlar əks olunmuşdur. Aşağıdakı məlumatı diqqətinizə çatdıracağım. Əməliyyat məbləği 20 manatdan daxil, yəni 20 manatın özdə daxil olmaqla az olan qeyri-taksit əməliyyatları nəzərdə tutulur. Yəni 20 manata kimi kredit kartından istifadə etsəniz, bu qeyri-taksit əməliyyat hesab olunur və bu növbəti ayın, yəni bu əməliyyat üzrə borc növbəti ayın 10-una kimi ödənməlidir. Bu nə deməkdir? Məsələn, tam kartdan siz 3 manatlıq kontrol və yaxud da 5 manatlıq kontrol istifadə etsəniz və yaxud da 19 manat, hətta 20 manatlıq hər hansı bir şey üçün istifadə etsəniz, bu növbəti ayın 10-una kimi mütləq geri qaytarılmalıdır karta. Çünki bu qeyri-taksit əməliyyatı sayılır və bu taksitlərə bölünmür. Amma 20 manatdan yuxarı hər hansı bir alış-veriş əməliyyatı yerinə yetirsəniz, bu taksit əməliyyatı kimi qeydə alınır və növbəti ayın sonuna kimi, 30-31-nə kimi karta geri qaytarmasanız, taksitlərə bölünür. Əməliyyatlar bölməsindən əməliyyatlara daxil oluruq. Hal-hazırda tarixlərlə etdiyim əməliyyatlar əks olunmuşdur. Kart vasitəsilə aparılmış son 10 əməliyyat əks olunur. Yuxarı hissədən sizə lazım olan tarix aralığını seçərək bu hissədən. Həmən kartda, həmən tarixdə etdiyiniz bütün əməliyyatlar əks olunacaq. Taksit qrafiki bölməsində isə əməliyyatların taksitlərə bölünməsi əks olunmuşdur. Deməli, bu hissədə qeydlər var. Bu qeydlərlə tanış olsanız daha yaxşı olar. Birinci qeyd, aylıq ödənişi tarixi hər ayın 1-dən 10-una kimi. Bu, bayaq ki, əməliyyatlar üçün keçərlidir. Ayın 1-dən 10-una kimi olan ödənişlər 20 manat daxil olmaqla 20 manata kimi olan əməliyyatlardır.
İkinci, qrafikdə qeyd olunmuş məbləğlər. Əgər üzərindən xətt çəkilmişdirsə, bu halda ödənilmişdir. Əgər qırmızı rəngdə qeyd olunubsa, bu halda gecikdirilmişdir. Bu hissədə əməliyyat tarixi əks olunmuşdur. Burada əməliyyat məbləğləri qeyd olunmuşdur. Daha sonra qrafik üzrə ödənilən məbləğ. Daha sonra qalıq borcu qeyd olunmuşdur. Bu hissədə isə taksit sayıları qeyd olunmuşdur. Hər bir müştəri öz şəxsi kabinetə daxil olaraq öz əməliyyatları ilə tanış ola bilərlər və taksit qrafikləri ilə tanış ola bilərlər. Bu haqda söyləyə biləcəyim bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarımdan xəbərdar olmaq üçün abunə olun, bildirişlərinizi açıq saxlayın. Təşəkkür edirəm, sağ olun.